Türkiyənin cənub-şərqində baş verən iki zəlzələ nəticəsində azı 8 nəfər xəsarət alıb. Bunu vitse-prezident Fuad Oktay Ankara'da jurnalistlərə açıqlamasında deyib. Fuad Oktay onu da vurğulayıb ki, hazırda Türkiyənin Aralıq dənizi sahillərində tsunami təhlükəsi yoxdur. Qeyd edək ki, fevralın 20-sində yerli vaxtla saat 20:00-da Türkiyənin Hatay vilayətində 6.4 bal gücündə zəlzələ baş verib. Saat 20:07-də isə bu vilayətin Samandağ rayonunda 5.8 bal magnitudalı zəlzələ baş verib. Episentri Hatay vilayətinin Defne rayonunda olan yeraltı təkanlar ətraf vilayətlərdə də hiss edilib. Türkiyənin Hatay vilayətində baş verən zəlzələlər nəticəsində bir nəfər ölüb, 4 nəfər yaralanıb. Bu barədə Türkiyənin Daxili İşlər Naziri Süleyman Soylu bildirib. Onun bildirdiyinə görə Samandağ və Defne rayonlarında dağıntılar var. Samandağda bir qadının başına daş düşməsi nəticəsində həlak olub. Defnedə 4 nəfər dağıntılar altında qalıb, bir nəfər isə çıxarılıb. Axtarış işləri hələ də davam etdirilir deyə Soylu qeyd edib. Aman Allah'ım, bu çok şiddetli işte, ayağımızı çekiyor. Sakin, sakin, panik yok. Panik yok.